Avqustun 10-da Prezident İlham Əliyev əsaslı şəkildə yenidən qurulan Qara-Məryəm İsmayıl avtomobil yolunun açılışında iştirak edib. Dövlətimizin başçısına məlumat verildi ki, 3-cü texniki dərəcəli avtomobil yolunun hərəkət hissəsinliyini 6 metr idi. Yenidən qurmadan sonra yolun hərəkət hissəsinliyini 7 metrə qədər genişləndirilib. Dağılmış su ötürücü borular yenilənib, köhnələri bərpa edilib. Yolun 2-ci kilometrliyində Mehmanlı çayı üzərində qəzalı vəziyyətə düşmüş körpünün də inşası aparılıb. Daha bir körpü Kürdmaşı çayı üzərində tikilib. Nəqliyyat vasitələrinin hərəkətinin tənzimlənməsi məqsədi ilə yol nişanı və məlumat verici tablolar quraşdırılıb. 12 yeni avtobus dayanacağı inşa edilib. Diqqətə çatdırıldı ki, yolun əsaslı şəkildə təmir olunması İsmayıllı və Göyçay rayonlarının 30-dan çox yaşayış məntəqəsinin 27 mindən artıq əhalisinin gediş-gəlişini xeyli asanlaşdıracaq. Bundan başqa Bakı-Şamaxı-Yevlax, həmçinin Bakı-Ələt-Qazax-Gürcüstan ilə dövlət sərhədi avtomobil yollarını maneəsiz şəkildə çıxışı təmin edəcək və regionun turizm sektoruna müsbət təsir göstərəcək. Dövlətimizin başçısı yolun rəmz açılışını bildirən lenti kəsdi.